Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. İcra başçısı Mənsur müəllim söz verir, 10 ildir söz verir, eləmir. Abdulla müəllim, şəhər soveti, heç biri eləmirlər. Yalnız olmuşuq, əlimizin kağıtlarımız var. Gün deyir, gəlin eləyəcəm, sabah deyir, gəlin eləyəcəm, eləmir. Şikayətinizə baxılmır. Ucar rayonunun Məlikbalı Qurban küçəsinin sakinləri illərdir ki, qazsız və yolsuz şəraitdə yaşayırlar. Sakinlər illərdir döymədikləri məmur qapısının qalmadığını deyirlər. Ətraflı özlərindən eşidək. Rəhim, namaz üstündən durub qalmışam. Burada qonşularımızla bərabər Ucarın şimal hissəsində yaşayırıq. Bu ərazidə hələ ki qaz yoxdur, kanalizasiya yoxdur. Uşaqlarımız burada kolluqda oynayırlar, axşama kimi kol yandırıblar, ətrafında qızınırlar. Hamı zülüm çəkir burada. Ondan sonra pensiyamızı alırıq oduna, ancaq işıq pulusuna veririk. Bizim etki, qaz çəkmirlər, kanalizasiyamız yoxdur. Uşaqlar üçün əyləncə məhz. Uşaqlarımız zulüm çəkir, zillət çəkir. Özüm şəkər xəstəsiyəm. Öyədə birinci qulub gözdən əllim var. Bundan hər tərəf qarışıb bir-birinə. Nəvələrim qalıblar yaman günə, soğun qiyamətin günündə. Mən də o cümlədən bunların dediyinə şərikəm. Neçə evdir qazsız qalmışıq, kanalizasiyasız. Gündə elə kanalizasiya çəkdiyirik. Olan nə hardan aldıq ki? Qazımız yoxdur, yolumuz yoxdur. Müraciət eləyirik icra hakimiyyətinə, sözümüzə baxmır. Sonra şəhər sovetinə gedirik, yalandan bizə vədlər verirlər. Bu ay çəkəcək, gələn ay çəkəcək. Bu həftə gələcək, durba gəldi, getməyin ora, yazmayın bura. Hamısını təşkil eləyirik, lütfü bizə qalsın. Rayonun icra başçısı Mənsur müəllim söz verir, 10 ildir söz verir, eləmir. Abdulla müəllim, şəhər soveti, heç biri eləmirlər. Yalnız olmuşuq, əlimizin kağıtlarımız var. Gün deyir, gəlin eləyəcəm, sabah deyir, gəlin eləyəcəm, eləmir. Şikayətimizə baxılmır. Bir sözlə bizim şikayətimizə baxılmır. Bu torpaqları satıbsa, bələdiyyə satıbsa camaata. Görünür, hamısı göz qovandır, nə gündədir. Hansı uşaqlar məktəbə gedəmir. Dərs deyəmir, yolumuz biz şimdi. Sonra deyirlər ki, deputatın da qəbulunda olmuşsun. İki dənə uşaq oğlan uşaq böyüdü. Vətənə qurdu vermək üçün. Buradakı yollarımız biz şimdi. İki dənə bir dərs oxuyur, bir nəsə bir şey. Anlayış olma hər birdən. Deputat özü demədi ki, baxarım bu şəhər. Hər birə. Mən Murad Telman Ələsən oğlu, ikinci qrup Qarabağ əlidir. Cənab prezidentimizin fərmanı ilə qaz çəkilməlidir. Ev tikilibdir bizə. 4 dənə burada Qarabağ əlli var. Başqa əhalidən də yaşayan var. Neçə illərdir zülüm çəkirik. Özüm neçə dəfələrlə nazirlərlə görüşdə olmuşam. Heç biri ilə söz verirlər, vəd verirlər, amma əməl eləmirlər. Alladılar. Gündə gündə ilə gedirik oraya. Məlumat verir, deyirəm gərək yolu kəsəsiniz, ya və yaxud da ki, nəsə cinayət işlədəsiniz ki, aparıb da ondan sonra sizə qaz çəkilər. Bizim bu sözümüzə şifaf şey əməlliyən yoxdur. İcra başçısının neçə dəfələrlə qəbulunda olmuşuq. Neçə dəfələrlə sözümüzü demişik. Nazir gəlib, deputatımız gəlib, deputatımız vəd veribdir. Yenə vəd verməyinə baxmayaraq, yenə əməl eləməyiblər. Biz hara deyək dərdimizi? Dərdimizi deməyə yerimizi tapmırıq. Uşaqlar soğuqdan ölür. Ondan sonra bu ayla bataqlıq içində. Yandırmağı odunu bulur. Oğlum markada işləyir, suyun selin altında işləyir. Ölür, zulüm çıldır.